Şamaxı rayon ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan 25 may saat 10 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən radar ətrafı ərazilərdə dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərdə zəif cənub-qərb küləyi izlənilir. Radarın prognostik məhsullarına alınmış məlumatlara görə yaxın 2 saat ərzində radar ətrafı ərazilərdə əsasən yağmursuz, dəyişkən buludlu hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır.